Diqqət, diqqət. Tuman şəhər nəçənliyi gəyləri, ətriyyət kəmandırları və onu uğrun basa qruq kəmandırları. Həmən diqqəti ki, ertədən başləb, ertədən başləb. Yəni, 24.00-də xərəkət Toshkent şəhri gə. Hər biti bulayətlər ara xərəkət təqtlənədi. Fəqət içkəri də mümkün. Yük maşinələri, azıq-oqət, səbzəvət, meyvə, təşəvətli transport vasitələri əlaqdır, yölək qılınədi. Bundan təşqəri. Bəymar, spravkəsi borləgi, fəqət ruxsət. Qoğən, bırrantı maşinə, bulayətdən bulayətkə çıxmıydı. Fərxat, nəzarətki olin, Fərxat. Hər bir xadım. Bilish shart, endi gay respublikadan qo'ng'iroq qiladigan bo'lsa, selektorda nima gap bo'ldi deydigan bo'lsa, mana shu karantin cheklovlari bo'yicha viloyatdan viloyatga, Toshkent shahri, Samarqand, bu Samarqand sariq hudud, Toshkent shahri qizil hudud kirdi. Toshkent viloyatiga qarab yo'nalish harakat cheklangan. Buni hamma bilishi kerak. Shunga nachalnik, atrad komandalari, guruh komandalari nazoratga olib, munosabat bildiring.